Azərbaycanın əməkdar artisti Aygün Bəylərlə vida mərasimi başa çatıb. Bakının Əmircan qəsəbəsində yerləşən Səttar Bəhluzadə adına mədəniyyət evində təşkil olunan vidaya mərhumun ailə üzvləri, Mədəniyyət Nazirliyinin rəsmiləri, sənət adamları qatılıblar. Çıxış edənlər əməkdar artistlə bağlı xatirələrini bölüşüblər. Bəstəkar Cavanşir Quliyev Aygün Bəylərin sənətə gəlməsindən danışıb. O deyib ki, Aygün Bəylərin ifasını qiymətləndirmək üçün ilk dəfə Qaragilə mahnısını oxumağını istədim. Birinci görüşümüzdə dedi ki, mahnını oxumaq istəyirəm. Məndə həmişə müğənniləri Qaragilə mahnısı ilə yoxlayıram. Dedim, oxuya bilərsənmi? Cavab verdi ki, sözlərini yaxşı bilmirəm. Sözləri yazıb verdim, oxudu. Elə oxudu ki, dedim, sənə kim deyib ki, oxuya bilmirsən? Beləcə, Aygünün müğənnili həyatı başladı. Xalq artisti Həmidə Ömərova mərhum əməkdar artistin son konsertində iştirak etdiyini söyləyib. Aygün bəylər çox sevincli idi, elə bil ki, birinci dəfə oxuyurdu. O konserti çox böyük ustalıqla verdi. Biz onu çox sevirdik və hər zamanda sevəcəyik. Badısı Zümrü Tümbətova Aygün bəylərin müalicəsinə göstərdiyi dəstəyə görə Prezident İlham Əliyevə, Birinci vitse-prezident Mehriban Əliyevaya, Heydərliyə Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevaya Heydərliyə Fonduna təşəkkür edib. Onun ölüm vaxtı da öldü. Onun hələ yaradıcılığı irəldə idi. Çox unikal, özünə məxsus, dəyərli bir sənətkarımız idi. Çox böyük bir sənətkarımız etmişik və çox ağır oldu bizim mədəniyyətimiz üçün. Bu pandemiyadan sonra bir neçə bizim sənətkarlarımızı itirmişik, amma bu günləri ki, bu itki bu yenildən sonra çox hamımız üçün, sənət aləmimiz üçün çox ağır oldu əlbəttə ki, millətimizin başı sağ olsun. Azərbaycanın əməkdar artisti Aygün Bəylər Suraxanın kənd qəbristanlığında torpağa tapşırılıb. Dəfn mərasimində Aygün Bəylərin ailə üzvləri, yaxınları, sənət adamları və ictimaiyyətin nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Aygün bəylər uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkirdi. O, Ankarada müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Allah rəhmət eləsin.